Daş körpüdən Amasya rayonuna düşürük, Ağbaba. Amasya rayonuna bütün Ağbabalara salamlar. Bütün Ağbabalara salamlar. Qar çox yağır və yuxarı kətlərin yolu bağlıdır. Yuxarı kətlərə çıxa bilmədik, yol bağlıdır, qayıtdıq geri. İnşallah gələn dəfə qayıdarıq, yuxarı kətlərə çıxarıq. Amasya'nın zdanyaları, Amasya'nın yuxarıdakı zdanyaları. Gözəl Amasya, gözəl Ağbaba. İnşallah qayıdarıq. Allah sülh versin, əmin-amanlıq versin. Qayıdıb gələrik. Bura nədir yadımdan çıxıb, məktəb idi mi? Yox, xəstəxana. Amasya'nın xəstəxanası. Bura Amasya'nın xəstəxanası. Vartanyan işləyirdi burada. Yaxşı xirurq var idi. Vartanyan. Amasya rayonu Əzbəyov kəndi. Amasya'nın Əzbəyov kəndi. Bu Amasya'dan gələn yoldur. Bu da Lennakana gedən yoldur. Gümrüyə gedən yoldur. Əzbəyov. Lennakandan gələn yoldur. Allah qoysa inşallah gələn dəfə ətraflı çəkərik. Sağ olun. Ayloş, bu ev sizin eviydi mi Ayloş? Buraya daimin evidir, nənəmgilin evidir da. O qədər olmuş ki burada. Bu dərədə bulaq var. Bu da Bəxtiyar dayımgilin evidir, dərsənləmi? Ha. Bu Bəxtiyar dayımgilin evidir. Bu o quluf kimi şeydir, orada olmuşam mən uşaq vaxtı. Şenk, adına nə deyirlər? Şenk. Elə mi? Hə, şenk deyirlər, bax hündür. Yaxınlaşdırsa görüyor, hündür biniyorlar kimi. Hə, deyir deyə hardasınız uşaqlar, deyir şenkdəyik. Şenk rəm nə deməkdir bunların dilində? Bu an tərəfdə dəsən Babalı dayının evi də. Ha, ora Babalı dayının evidir. Daşlar cəmaatda hamıya salamlar. Hamınızın da gözündən baxırıq. Bu elə o bu ya. Hə, çıxaq Ağbabaya görək. Yuxarı kətlərə çıxaq görək. Otur.